Hakimiyyət daxilində təmizləmə əməliyyatı davam edir. Yaxın günlərdə daha bir icra başçısı işdən çıxarılacaq. Yola salınacaq şəxsin adı da məlumdur. Yeni Sabah Azın əldə etdiyi məlumata görə iş yerini itirəcək Kiçik Padişah Lənkəran rayon icra hakimiyyətinin başçısı Talih Qaraşovdur. 64 yaşlı Qaraşovun vurulması iki əsas səbəblə əlaqəlidir. Məlumatlara görə 2022-ci ildə Lənkəran şəhər icra hakimiyyəti başçısının Mavini Rasilə Arif qızının 4 nömrəli humanitar təmayüllü məktəbli Hüseyin az yaşlı şagirdlərinə qarşı zor tətbiq etməsi, məktəblini döyməsi sabiq müavini ilə yanaşı Talih Qaraşova da problem yaradıb. İcra başçısı o vaxt şəxsi əlaqələrini işə salaraq vəzifəni qoruya bilsə də, bu hadisə unudulmayıb. Hakimiyyətin yuxarı şalonunda hesab edirlər ki, xanım müavin məhz başçıya güvənərək bu cür qanunsuzluğa əl atıb. Buna görə də təkcə o özü deyil, onun qanunsuz əməllərinə göz yuman icra başçısı da cavab verməlidir. Digər səbəb isə Talih Qaraşovun çox illik fəaliyyəti ilə bağlıdır. Belə ki, Qaraşov hazırda ölkənin ən stajlı icra başçısı sayılır. Hakimiyyət mənsubları düşünürlər ki, onun 27 illik karyerasına son qoymağın vaxtı çatıb. Talih Qaraşov 1996-2002-ci illərdə Kürdəmir rayon icra hakimiyyətinin başçısı, 2002-2006-cı illərdə Cəllabad rayon icra hakimiyyətinin başçısı, 2006-2011-ci illərdə Neftçala rayon icra hakimiyyətinin başçısı, 2011-2012-ci illərdə Astara rayon icra hakimiyyətinin başçısı vəzifəsində çalışmışdı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 14 aprel 2012-ci il tarixli sərəncamı ilə Lənkəran Şəhər İcra Hakimiyyətinin başçısı vəzifəsinə təyin olunmuşdu.